Bura Mərkəzi Neftçilər Xəstəxanasının koronavirusla xəstələrin müalicə aldığı şöbəsidir. Şöbədə hələ də taclı virusa qalib gəlmək üçün mücadilə edənlər var. Aylardır xəstəliklə mübarizə aparanları isə narahat edən məsələ qüvvədədir. Hələ də bəzi insanlar buna barmaq arası baxır. Xəstələrlə söhbətimdən belə başa düşdüm ki, yaşlısı da cavanı da həkimlərin və xəstəxananın avadanlığı sayəsində hal-hazırda özlərini yaxşı hiss edirlər. Simptomlar yox idi. Biraz narahat olmuşdum. Özüm dializ xəstəsiyim, amma virusa yoluxduğumu bilmirdim. Yəni sonradan yaxma götürdülər, ondan sonra bilindi ki, virusa yoluxmuşum. Özüm mən bir ay bundan qabaq gəlmişəm. Çox pis hiss eləyirdim. İndi yaxşıyam. Sağ olsun doktorum. Əlləri var olsun. Həkimlər hələ də o qənaətdədirlər ki, ən yaxşı müalicə yoluxmamaqdır. Fərux həkim deyir ki, indi bizim iki düşmənimiz var. Düşmənlərə qalib gəlmək üçün məsuliyyətimizi daha da artırmalı, öz vətəndaşlıq borcumuzu yerinə yetirməliyik. Bu müddət ərzində mindən çox xəstə qəbul olunub Mərkəzi Neftçilər Xəstəxanasında. Təbii ən ağır xəstələri qəbul edən mərkəzlərdən biri idik biz. 850-dən çox xəstədə tam sağalaraq gedib 100-150-yə yaxın da həyatını itirən xəstələrimiz var. Xəstə sayımızdan bir nisbi azalma qeyd olunur, amma hər zaman demişik, bu arxayınçılığa səbəb olmamalıdır. Özümüzü qorumaq bir vətənə xidmət olaraq dəyərləndirirəm mən də. Yaşlıların hərəkət fəaliyyəti az olduğu üçün daha çox evdə zaman keçirdikləri üçün onlara yoluxduran mənbələr əslində gənclərdir. Gənclər bu baxımdan çox daha diqqətli olmalıdır. İndi arxa cəbhədəkilərin ön cəbhəyə ən böyük yardımlarından biri sağlam olmaq, COVID-19-a yoluxmamaqdır.